cəmiyyətə açıqlama verirlər ki, neçə min əlili saxta əlilləri ifşa elədik. Ancaq bugünkü günü o saxta əlillərin də gözünə bizim kimi doğrusu əlilləri də qatırlar. Kanalımıza müraciət edən 1-ci Qarabağ döyüşlərində iştirak edib yaralanan Vasif Şirinov deyir ki, Sosial Müdafiə Nazirliyindən ona haqsızlıq edilib. Belə ki, fevral ayında ona verilən əlillik pensiyası kəsilib. Bütün sənədlərin düzgün olmasına baxmayaraq, heç bir səbəb olmadan pensiyanın kəsilməsi vətəndaşı narahat edir. Daha ətraflı şikayətçinin öz dilindən işitək. Mən 2-ci qrup Qarabağ qazı Şirinov Vasif 93-94-cü ildə gedən döyüşlərdə ağır dillə yara salmışam. Sağlamlığımı itirmişəm. Mən özümü tutub Ali Baş Komandanımız və Vitse-Prezidentimiz Mehriban xanıma əliyyələ. Mən bugün üçün bəzi haqsızlıqları ifşa edib ortalığa çıxartmaq istəyirəm ki, bugün üçün Sosial Müdafiə Nazirliyində bəzi haqsızlıqlar olub mənə. Onu danışmaq istəyirəm, işıqlandırmaq istəyirəm. Xahiş edirəm ki, İlham Əliyev, ictimaiyyətə açıqlama verirlər ki, neçə min əlili saxta əlilləri ifşa elədik. Ancaq bugünkü günü o saxta əlillərin də gözünə bizim kimi doğrusu əlilləri də qatırlar. Xahiş edirəm bu işləri nəzarətə götürüb, bunu obyektiv araşdırmaq sizdən artıq dərəcədə xahiş edirəm. Bugünkü günü mənim yaşayış durumum nol həddə düşür. Fevral ayından mənim pensiyamı kəsiblər. Prezident təqaüdümü kəsiblər. Uşağıma 15 manat uşaq pulu verdilər, onu kəsiblər. Əgər mən saxta əlil edirəmsə, buyurun, göstərim sizdə. Bu, Müdafiə Nazirinin mənə verdiyi qərarı. 94-cü ildə Müdafiə Nazirinin qərarı. Hərbi Azərbaycan müdafiəsi uğrunda gedən döyüşlərdə ağır güllə yarası. Travmalarım buradadır, onu indi hərbiçilər gözəl bilirlər. Sonrası göstərim. 6 aydan bir mən xəstəliklə əlaqədar ekibrizlərim var əlimdə. Bunları bax sizə göstərim. Hamısı əlimdədir bax bu kağızlar. Bax, baxın. Verilən kağızlar 6 aydan bir mən 2 dəfə, elə olur 3 dəfə mən xəstəxanalarda yatıram. Baxardınız. Ancaq bugünkü günü mən bəzi haqsızlıqlardan üzbəüz qalmışam. Oturub orada 6 nəfər oturub komissiyada. Sənədlərə baxırlar, o ona ötürür, bu buna ötürür, bu buna ötürür. Durub bir-birlərində üzlərinə baxırlar. Şeydə oturmuşam komissiyada. Mənə deyirlər ki, baxıram ki, görün bunlar nə qərar verirlər. Bunların sifətinə baxıram ki, görün nə qərar verirlər bunların bizlərə. Oturublar bir az bir-birinə baxırlar. Deməli, mən gedə bilərəm. Mənə qayıdırlar ki, nə olur, yeşin sözünüz nə olur sizin? Mənə qayıdırlar ki, sizə ancaq mülkəlir kimi verə bilərik. Siz Qarabağda yaralanmaq kimi yox. Mülkəlir kimi sizə, mən 2-ci qrup Qarabağ qazisiyəm, sizə götürüb 3-cü qrup kimi mülkəlir kimi verəm. Mən səbəbini soruşanda onlardan. Mənə qayıdırlar ki, sənə bu güllə yarana düşmür, səndəki olan bu xəstəliklərə düşmür. Mən qrajdan istiqdə yüngülvarı bir dənə yıxılıb kəllə beyin travması almışdım. Dedi, bu diagnozdan sənə 3-cü qrup əlillik, mülkəlillik verə bilərəm. Deyim, ne üçün, nə səbəbə görə? Dövlət məni ev növbəsinə götürübdü, maşın növbəsinə götürübdü. Siz bu imtiyazları məndən almaq üçün istəyirsiniz, yoxsa nəsə başqa maddi marağız var? Mən qulağımla da eşidirəm, indi bəzi orada, məsələn, biz mənim kimi komissiyadan keçən Sosial Müdafiə Nazirində alver gedir, açıq-açıq alver gedir. Oradan buradan xəbər gəlir ki, 5 min gətirək, gətirin düzəltdirək, 5-3 min gətirin düzəltdirək. Biz pul verəndə düzəlir,
Ancaq bu boyda Müdafiə Nazirinin qərarı əlində Azərbaycanın müdafiəsi uğrunda gedən döyüşlərdə yaralanmış bir insan, sağlamlığını itirmiş bir insanın bugünkü günə o neqotlarını alıb mənə mülki əlil kimi verir, üçüncü qırıb. Həştət neçə maat mənə pul verir. Hansı məntiqə uyğundur, cənab prezident? Xahiş edirəm, bu şeyləri nəzarətə götürüb, öz ötəyəcə götürüb. Mənə köməkdarlıq olasınız.